Qarabağ Azərbaycandır. Həqiqətən də bu belədir. Tarixi torpaqlarımıza yenidən qayıtdıq. Qarabağ uğrunda gedən müharibədə vətənimizin mərd oğulları torpaqlarımızın azad edilməsi uğrunda şücayətlə vuruşublar. Onlardan biri də Saatlı rayon sakini Zeynalov Tərxan Əlizadə oğludur. O bildirir ki, Füzuli istiqamətində gedən döyüşlərdə aktiv iştirak edib, lakin mənfur düşmənin gülləsinə tuş gələrək yaralanıb. Bir ay müddətində xəstəxanada müalicə alıb. Qeyd edir ki, Şuşanın işğaldan azad edilməsi xəbərini müalicə aldığı vaxtda eşidib və bütün ölkə vətəndaşları kimi o da bu şad xəbəri xəstəxanada yoldaşları ilə birgə qeyd edib. Ətraflı Tərxan Əlizadənin öz dilindən dinləyək. Mən Füzuli rayon istiqamətində olmuşam. Orada qəhrəman dostlarım, qayıtçasının birləşən yoldaşlarımız var. Hələ də oradadılar. Söz yox. Şəhidlərimiz oldu, yaralarımız oldu. Buna baxmayaraq, hər kəs necə lazımdır bir vətənpərvərlik ruhu yüksəkcəsinə ilerləyirdik. Döyüş yoldaşlarımızın yani heç birində, heç bir gözündə qorxu yox idi. İlerləyirdik. Çox gözəl idi hər şey. Mən yaralandım. Düşmənin atəşi nəticəsində yaralandım. Bir aydan çox olar Bakıda hospitalda olmuşam. Bu gün gəlmişəm hospitaldan. Yəni mən orada olanda keçirdiyim hisslər bundan ibarət idi ki, yəni mən hospitalda olduğum müddətcə Şuşa rayonumuz işğaldan azad olmuşdu. Şuşa rayonunun yəni işğaldan azad olma sevincini biz də söz yox orada keçirdik, amma ürəyimiz orada qalmışdı ki, kaş ki biz də orada olardıq. Əlimizdən gələn hər şey edərdi. Yenə də bu günə şükür. Allah böyükdür. Prezidentimiz çox sağ olsun. Allah razı olsun ondan. Və bütün anaların qarşısında baş əyirik. Şəhid anaları, əskər anaları. Yaralanan əskərlərimizə Allah şəfa versin. Sağ olsunlar. Allah onlara səbir versin. Qarabağ Azərbaycandır. Həqiqətən də bu belədir. Tarixi torpaqlarımıza yenidən qayıtdıq. Daha sonra əskərin atası və digər qohumları öz ürək sözlərini kanalımızla bölüşüblər. Valideynlərə səbir diləyirəm. Yaşasın Azərbaycan. Qarabağ Azərbaycan. Biz də fəxr edirik ki, bizim belə bir qəhrəmanlarımız var, belə bir oğullarımız var. Yaşasın ordumuz, yaşasın prezidentimiz. Çox sağ olun. Barışdan qalab edəm. Fəxr edirəm ki, mənim belə əmin oğlu var. Azərbaycanda belənsin oğulların sayı çox. Var olsun Azərbaycan, var olsun Azərbaycan ordusu. Yaşasın Azərbaycan. Mən də fəxr edirəm, belənsinə qardaşım oğullar. Şükür Allaha, salamat gəldi. Yaşasın prezidentimiz, Allah şəhidlərimizə də rəhmət eləsin. Şəhid analarının qabağında baş əyirik. Yaşasın belənsinə saldatlarımız. Şad günümüzdə gəlib bizə bizim yanımıza olduğuna görə öz adımdan çox sağ ol deyirəm hamısına. Mən bir nömrəli cənab prezidentimizə çox sağ ol deyirəm ki, 30 ildir bizim o gözəl cənnət köşələrimiz erməni işğalçılarının ayağının altında idi. Mən fəxr edirəm ki, bizim belə bir prezidentimiz var ki, bu 30 illik heç bir prezident bunu eləyə bilmədi, amma bizim prezidentimiz bizim torpaqlarımızı bizə qaytardı.